Təsəvvür edirsiniz, bu Niva'ya Niva'dan əlavə düz 19 bin manat sahibi pul xərcləyir. Niva'nınki 120-130'dur. Mən imkan olan yerdə bərk sürürəm. Amma Nivan sürətlə sürüləsi maşın deyil. Niva Rus avtomobilidir. Nə qədər pul xərcləsən də adı üzərindədir. Bəli, bəli. Emir bəy dedi ki, mənim tam olaraq ürəyimcə olmadığım üçün artıq satışa çıxarmışam. Belə bir Nivanı ərtəyə gətirmək nə qədər zaman tələb eləyir. Həm zamandan da başqa, həm əsəb pis olursan, həm pullar gedir. Səbrim belə çatmadı. 2 il yarım qaldı Gəncədə. Bu iki qardaş yığırdılar. O da demək olar ki, həmin o uşaqlardan, Arzu Araz qardaşlardan başqa Azərbaycanda yığa bilən yoxdur. Ona görə məcburi mən o maşını orada saxlamalı idim. Digər şeyləri var ki, nə bilim, belə şeylər yapışdırılan, nə bilim, qoyulan. Bunları da yarımçıq məcbur oldum, götürdüm, gəldim. Bunlar hamısı aldığım, hamısı bunlar orijinaldır. Yəni, güzgülər orijinaldır. Bunu da bilirsiniz də, yarım kilo çəkisi var, 250 manata satırlar. Sonra bunun lüku var, yəni tam funksional lükdür. Lüku olmağı həqiqətən də Niva'da lükun olmağı çox maraqlıdır, çox gözəl görsənir. Xüsusi yığdırmışam, mənim bütün avtomobillərimin rolu belədir. Bunlar da işləyir hamısı. Mercedes'in sükanını qoyursunuz. Bəli, bu Mercedes'deki kimi tam funksionaldır, avtoda gecə yanır. Qapılar plisosdur, yəni qapılar bağlananda üçü də plisosla bağlanır. Pultda da açılır, əllə də açılır. Bu audio sistemə haradasa bir 2000 manat xərclədim. Çünki hər qapıda Pioneer kolonkalardır, Kenwood-dur, bir də JBL-dir. Bunlar hamısı seçilib qoyulub, yəni səsə görə, akustikaya görə. Bəzilərini dostum Yaponiyadan gətirib, bəzilərini Çindən gətirmişik. 200 litrdir və nakapikildir burada. Bunu da elə belə dedim, yığdırım sürüm. Məndə xobbidir bu yığdırmaq. Məsələn, mənim Mercedes 6-3-üm var idi. Onun üçün gedirdim Dubai'dan, Mercedes 6-3-ün tuning zapsasını alıb gəlirdim. Elə də üstünə bağlayırdım, olurdu. Amma bunda hamısı dəyişilən şeydir. Məsələn, razlatkanı mən bunda elektron qoymuşam. ML-inkini aldım, gedmədi. Digərinkini aldım, gedmədi. Rusnoy tormuzu, yəni əyləci, hamısı knopka ilə eləmişəm. İçəridə heç rısaqdan başqa rısaqlar yoxdur. Da hamısı şeyləndir, knopka iləndir. Onu da həmən Arzu dediyim adam yığıb, çox gözəl fikirləşib yığıb. Bu maşın 2007-ci ilində, amma Kuzanı, yəni mən şey gətirdim də, təzə gətirdim. Onların nə bu yığılana qədər hamısının şəkilləri, videoları var. Yəni sıfırdan, belə deyim də, el arasında deyilən kimi lüt vəziyyətindən axıra qədər, yəni göstərmək üçün ki, bu sabah satanda kimsə almaq istəyəndə görsün ki, maşının vəziyyəti necə olub. Təkərlər 20-lik qoymuşdum, onu da çıxartdım, öz yeni... Rahatçılıq yaratdım. Bu gün 1000 manat verdim, təzə disklər, təzə təkərlər aldım. Pnevması var idi, çıxartdım. Çünki pnevma bu təkərlər yatıb qalxanda dəyir bura. Əgər alan olsa mən deyən qiyməti, mən ona üstündə pnevmanda pay verəcəm. 19 min qoyduğum puldan əlavə 3 min pul istəyirəm. Maşının öz qiymətini istəyirəm. Yəni maşın qiyməti 3 min deyil əlbəttə ki. Dediyim kimi kuza təzədir, hər şeyi. İstənilən altı, üstü hər şeyi ümumiyyətlə təzədir. Motorda, karopkada, razlatkada, mostarda. Hər şeyi təptəzədir də, yəni hamısı 2019-undur. Hamısını təzə 2019-da alıb yığmışam üstünə. Heç olmasa 22 min qiymət istəyirəm buna. Yenə deyirəm. 22 min sayan olsa satırsın. Bəli, çünki bunda elə ürəyi nə ilə istəsə, kondisioner də var, kistəçi, onlar da klimatlandır.